Onları günün istənilən vaxtında küçədə görmək olur. Yolların, küçələrin təmizliyinə cavabdeh olan təmizlik işçiləri bəzi hallarda təhlükə ilə üzdə qalırlar. Əksər hallarda təhlükə son anda sovuşsa da, bəzi hallarda ölüm də qaçılmaz olur. Bəs bu kimi qəzaların günahkarı adətən kimlər olur? Ehtiyatsız təmizlik işçiləri yoxsa məsuliyyətsiz sürücülər? Bir də baxımda gördüm, gəldi böyle mən keçəndə, yəni elə bir moment yarandı ki, yəni mən çəkilməsəm o məni vura bilərdi. Təmizlik işçisi deyir ki, demək olar hər gün belə situasiya ilə qarşılaşır. Səbəbi isə sürücülərin məsuliyyətsizliyində, ehtiyatsızlığında görür. O deyir ki, xüsusən magistral yollarda vəziyyət daha təhlükəli olur. Sürücü məsuliyyət hiss eləmirdi ki, yəni yolda da süpürgəçi var, insan var, biraz asla gedə bilərdi. Əsas da orta yolu var bizdə, görürsünüz. Yəni orta yolu biz işləyəndə ən çətini odur. Maşınlar gəlir, and olsun Allah, elə sürətlə gəlirlər ki, az qalırlar ki, adamı vursunlar. Sürücülərin fikri isə bir mənalı deyil. Problemin sürücülərdə olduğu qədər təmizlik işçilərinin də bəzən diqqətsiz olduğunu deyirlər. Avtomobil öz yolu ilə gedir. Avtomobil necə onlara maraqsızlıq törədə bilər? Əksinədir. Səhər tezdəndən çıxırlar. Zamanı maşında görmür, vurur. Hər halda nəticə odur ki, belə hadisələr zaman-zaman baş verir. Məsələn, bu ilin 9 ay ərzində təmizlik işçilərinin vurulması ilə bağlı 6 fakt qeydə alınıb. Təmizlik işçilərinin bəs təhlükəsizliyi necə qorunmalıdır? Həyati təhlükə üçün biz Mənzil Kamera Təsərrüfatı Birliyi olaraq öz işçilərimizi mütəmadi olaraq texniki təhlükəsizlik qaydalarına riayət etmək üçün onları maarifləndiririk. Onların biliklərini biz yoxlayırıq. Hər ay işçilərin aldığı təlimatı nə qədər dərəcədə mənimsəyirlərsə, onlar hamısı yoxlanırlar. Bəyim Mahirqızı, Rəfail Əliyev, Elvin Dəmirli, Space Xəbər.